elmləri üzrə fəlsəfə doktoru Elçin Bədəloğlu qonağımızdır. Elçin bəy, fəlsəfə doktoru türkçədə necə səslənir? Öncəliklə klinikamıza xoş gəlmişsiniz. Türkiyədə bunun qarşılığı sadəcə doktor deyə geçir. Yəni doktorantura təhsili almış diş həkimi, belə deyək. Amma beynəlxalq adı isə PhD olaraq geçir. Siz hansı universitetdə dərs deyirsiniz? Mən təhsilimi İstanbul Universitetində almışam, uzmanlıq təhsilimi də İstanbul Universitetində almışam. 2014-cü ildən etibarən İstanbul Aydın Universiteti Diş Həkimliyi Fakültəsi Ağız Diş və Çənə Cərrahiyyəsi kafedrasının müəllimiyəm. Elmi araşdırmalarımı hal-hazırda eyni universitetdə davam etdirirəm. Kimlər iştirak edə bilər təlimlərinizdə? Təlimlərimizdə stomatologiya diplomu, yəni diş həkimliyi diplomu olan hər kəs iştirak edə bilər. Biz burada sadəcə model üzərində uygulamalar elətdirmirik, eyni zamanda xəstələr üzərində də uygulamalar elətdiririk və bunun düşünürəm ki, günümüzdə Türkiyədə örnəyi yoxdur. Dünyada da sadəcə bir neçə dənə klinikada var bu ki, həm kurs fəaliyyətinizi model üzərində davam elətdirirsiniz və öyrəndiklərinizi xəstələr üzərində də icra edə bilirsiniz. Bu özəlliklə həkimlər üçün vazgeçilməz və yəni ən çox tərcih edilən təhsil metodudur. Çünki siz nə qədər biliklərinizi model üzərində gerçəkləşdirsəniz də, əgər xəstə üzərində gerçəkləşdirmirsinizsə, bu birazcık müəyyən şeyləri tam oturmamış olur. Müəyyən belə deyək də, o praktik fəaliyyətinizdə tam o özgüvənlə öz klinikanızda gedib onu uygulaya bilmirsiniz və bizim klinikamızın ən böyük avantajı da odur ki, bizim təhsilimizin daha doğrusu ən böyük avantajı da odur ki, biz sadəcə model üzərində deyil, eyni zamanda gerçək canlı xəstələr üzərində də kurslarımıza qatılan həkimlərə biliklərimizi belə deyək də, aktarırıq. Klinikada praktika keçən həkimlər nələrə yiyələnir? Klinikamızda praktika keçən həkimlər sadəcə teorik bilgilər deyil, eyni zamanda bütün əməliyyatın və yaxud da ki, ortopedik stomatologiyanın və ya digər sahələrin ən incə detallarına qədər professional həkimlərdən, professional hocalardan öyrənirlər. Çünki bizim bir komandamız var. Mən tək başına bu eğitim mərkəzində kurslar, təlimlər keçmirəm. Eyni zamanda bizim universitetin digər hocalarından, fərqli-fərqli universitetlərdən bir komanda təşkil edəmişik və istənilən stomatologiyanın istənilən sahəsində onlar təlimlər, kurslar alırlar və o kurslarda ən incə detallarına qədər hər şeyi öyrənmiş olurlar. Bu sual qeyri-etik səslənə bilər, ancaq ən çox verilən sual da elə bu oldu. Sizcə, praktikadan sonra həkimlərin qazancları necə dəyişir, yoxsa sadəcə statusu mu yüksəldir? Düşünürəm ki, burada qeyri-etik olan heç nə yoxdur. Çünki əgər ki, siz işinizi doğru icra edə bilirsinizsə və digər məslektaşlarınızdan, kollegalarınızdan fərq yaratacaq şeylər yapırsınızsa, avtomatik olaraq sizin qazancınız da onlardan fərqli olması gerekir. Çünki kim ki günümüzdə müasir stomatologiyada təhsilə, eğitimə, özünü gəlişdirməyə üstünlük verirsə və onun qazancı həndəs silsilə ilə artır və özünü inkişaf etdirən həkimlərin heç vaxt qazancla bağlı düşüncələri olmur deyə düşünürəm. Azərbaycandan gəlmək istəyən həkimlər hara müraciət etməlidir? Son 10 ildə Azərbaycandan mənə çox sayda müraciət olunur. Hər kəs işte biz sizinlə çalışmaq istəyirik, sizin yanınızda bir müddət kurs keçmək istəyirik. Belə tələblər çox olurdu. Hal-hazırda da var. Və mən düşündüm ki, bunu daha professional şəkildə eləmək lazımdır. Ona görə bu işi Dr. Fərid Qasımovun komandasına həvalə eləmişəm, Cleverest Akademiya. Fərid Qasımov da Türkiyə təhsilli bir həkimdir, çox peşəkar bir həkimdir, bir komandası var, peşəkar bir komandası var. Onları həvalə eləmişəm və düşünən, bizim təlimlərimizə qatılmaq istəyən stomatologlar Cleverest Akademiyaya müraciət edə bilərlər. Sizi illərdir ki tanıyırıq, uğur qazanmış, tanınmış cərrahsız. Bu uğur yolunda gənc həkimlərimizə nə tövsiyə edərsiniz? Mən gənc həkimlərə tövsiyə edərdim ki, cəsarətli olsunlar, ümidlərini itirməsinlər, daim eğitimə, təhsilə yatırım yapsınlar, özlərini inkişaf elətdirsinlər və bu cür elədikləri təqdirdə düşünürəm ki, hər zaman başarı türkcə desə kəndiliyindən gələcəkdir deyə düşünürəm və gənc həkimlərə uğurlar arzulayıram bu yolda.